Kürjə atası olan 34 yaşlı Fuad Nəzərov 5 il əvvəl 146 kvadrat metrli mənzil yəsi olacağını düşünərək 80 min manat pul ödəyib. Onunla yanaşı digər 12 ailə həmin tikilməkdə olan binadan mənzillərə ümumilikdə 2 milyon manat həcmində pul qoyublar. 2014-cü ildə tikinti işləri başa çatıb. Mənzil sahibləri nəhayət gəlib mənzillərini istəyəndə məlum olub ki, bu mənzillərin başqa sahibləri var və tikintini həyata keçirən bu azmış kimi 13 ailənin üzvlərinin mənzillər üzərində hüquqlarının tanınmaması barədə məhkəmədə iddia qaldırıb. İndi işimiz Nəsim rayon məhkəməsində baxılıb, ədalətli qərar çıxarılıb bizim xeyrimizə, mənzillər üzərində hüquqlarımız tanınıb. İndi bundan sonra apellyasiya məhkəməsində şikayət ediblər. Digər 12 nəfərdən əlavə digər sakinlər ki var, onlar da mənzillərini açarını istəyirlər. Onlara da mənzillərini açarını verməkdən şirkət boyun qaçırır. Onlara söz verib ki, yanvar ayının 15-də onların açarları veriləcək. Bu şərtdən belə bir onlara da məlumat verib ki, mən apellyasiya məhkəməsindən danışmışam. O 12 nəfərin mənzillərini əllərindən alım, ondan sonra sizi mənzillə təmin edəcəm. Əfsuslar olsun ki, bu kimi hallar mənzil tikinti kooperativləri tərəfindən insanlara yaradılan çətinliklər siyasında tez-tez rastlaşılır. Halbuki kooperativlər haqqında qanun da var, kooperativlərin nizamnaməsi də. Əgər bir insan tikintisi başlanmayan binadan ev almaq istəyirsə, o həmin binanın kooperativin üzvü olmalıdır. Kooperativin verdiyi qərar əsasında və verilən pul müqabilində o öz payını alır. Qanunvericilikdə bu məsələ tənzimlənib. Əgər sonra hansısa problem yaranarsa, yarımçıq tikili olsa belə satılaraq həmin vətəndaşın pulu qaytarılmalıdır. Lakin alıcılar bir çox hallarda fərqli münasibətlə üzləşirlər. Tərəflər arasında bağlanan müqavilə həmin tərəflərin vəzifə və öhdəliklərini təmin edən rəsmi sənəddir. Ona görə də o müqavilələrdən bağlanmasında ciddi olmaq lazımdır və daha yaxşı olar ki, mütəxəssisə müraciət eləsin. Məsələn, xarici ölkələrdə heç bir vətəndaş belə ciddi alqı satqılarda öz başına hərəkət eləmir. Vericilikdə o boşluqları doldurmaqla bu vəziyyətdən çıxmaq olar. Amma çox təəssüf ki, bugün o boşluqlar var və bəzən dırnaqarası iş adamları belə boşluqlardan maharətlə istifadə edirlər. Əfsuslar olsun ki, bugün mənzil tikinti kooperativləri alqı-satqı müqaviləsi imzalayır. Hələ ortada olmayan mənzillə bağlı kooperativlərlə alqı-satqı müqaviləsi bağlayırsa, artıq vətəndaş özünü risk altına atır. Etiraf etmək lazımdır ki, yeni tikilən yaxud tikilməkdə olan binalardan kör-köranə şəkildə ev alanların sayı az deyil. Maliyyə riskli addımlar atarkən onun fəsadları barədə də düşünmək lazımdır. Yəni, ən azı vətəndaş müşahidə aparmalıdır. Evi tikən şirkət və onun rəhbəri barədə məlumat toplamalıdır. Çünki reputasiyası çirklənmiş, sadə dillə desək, adı qalmaqallarla bağlı olan tikinti şirkətləri də var ki, onları hamı tanıyır və həmin şirkətlərdən uzaq durmalıdır. Bəli, dələduzluq dünya yaranandan olub, yenə də olacaq. Ancaq insanlar dələduzluqdan bir nəticə çıxarmalıdır və özlərini qorumalıdır. Əgər insan gedib tamamilə qanundan kənar bir müqavilə bağlayırsa, bir dələduzun toruna düşürsə, onda qanun nə edə bilər? Düzdür, kimsə bir insandan pul alır və mənzili bir neçə şəxsə satırsa, bunu üçün cinayət məcəlləsində dələduzluq maddəsi də var. 12 ilə qədər həbs müddəti nəzərdə tutulur. Yəni buna görə qanunda boşluq axtarmaq düzgün deyil. İnsanlar öz hüquqi biliklərini artırmalı, bu cür hallardan özlərini qorumalıdırlar. Kooperativdən mənzil alarkən alıcılar özlərinin kooperativliyin ortaq üzvlüyünə qəbul edilməsi barədə kooperativ üzvlərinin ümumi yığıncağının protokolundan çıxarış tələb etməyi də unutmamalıdırlar. Bundan əlavə alıcının əlində tərəflər arasında özdə ödənilmiş məbləğin əks etdirildiyi imzalanmış müqavilə maliyyə arayışı olmalıdır. Mənzil məcəlləsi də bunu qeyd edir ki, yəni əgər bu sənədlər mövcuddursa, mənzil xüsusi mülkiyyət hüququ əsasında qeydiyyat alınır. Amma burada bəzi məqamlar ortaya çıxır. Məsələn, binanın istismarı. Bildiyiniz kimi hər bir bina istismara qəbul olunmalıdır dövlət orqanları tərəfindən və əgər binanın istismar aktı yoxdursa, həmin bina demək olar ki, dövlət reyestrinə salınmır. Daşınmaz əmlakın dövlət reyestrində qeydiyyatdan keçməmiş əmlakın alqı-satqısı mümkün deyil. Məsələdən çıxış yolu kimi alqı-satqı müqavilələrin vahid reyestrinin yaradılması təklif edilir. Milli Məclisin iqtisadçı üzvlərinin sözlərinə görə bu kimi reyestrin ya asan xidmət, yaxud da əmla məsələləri üzrə Dövlət Komitəsi nəzdində yaradılması məqsədə uyğundur. Yəni vətəndaş qanunla göstərilmiş rüsum ödəyir və çoxdan arzuladığı evin sənədini alır. Hər bir satılan ev, hətta onun birinci ilk ödəməsi olunan kimi avtomatik o həmin reyestrə qeyd olunur, oradan qeydiyyatdan keçir və sənəti artıq ona ev tikən şirkət təşkilat vermir. Sənəti ona həmən deməli, qurum verir və insan deyək ki, o pulu verə-verə deməli, orada qeydiyyatdan keçir və o pulu ödəyə-ödəyə deməli, qeydiyyatdan keçir və sonda öz belə deyək, sənədini alır ki, tam
ödeyib. Bundan sonra mənzil tikinti kooperativləri həm müqavilədə göstərilən mənzilin dəyərini açıq göstərməyə, həm də ölçüləri dəqiq qeyd etməyə məcbur olacaqlar. Ən əsası isə müqavilələrin reyestrdən çıxarışı olmadan qeyd edilən mənzilləri alıb satmaq mümkün olmayacaq ki, bu da vətəndaşları aldadılma hallarından qoruyacaq. Hələli isə tam əksini müşahidə edirik. Bunun digər mənfi tərəfi isə reyestrdə düşməmiş əmlakın sığorta olmamasıdır. Xarici təcrübəyə nəzər salaq. Türkiyədə başa çatmamış mənzillər satılarkən mütləq sığorta şirkəti tərəfindən sığorta Və əgər gələcəkdə binanın tikintisi başa çatmırsa, tikinti ilə bağlı hər hansı problemə yaranırsa, alıcıya dəymiş zərəri sığorta şirkəti ödəyir. Bəlkə belə bir addıma da ehtiyac var. Hər halda vətəndaşlarımız bu məsələdə rahat olmalıdırlar ki, biz də sonda onlara deyək ki, eviniz tikilsin. Əks halda evləri tikilsə də onlar bu evin istisində isinə bilməyəcəklər. İsmail Fətəliyev, Rüyal Nəhmətov, Səbu Zülfəliyev, Ərəfdə.